Ümumi Cərrah Respublika Diagnostika Mərkəzinin Ümumi Cərrahiyyə Şöbəsinin müdiri İlqar İsmayılov Azərbaycan Tibb Universitetinin Müalicə Profilaktika Fakültəsini bitirib. 2007-2012-ci illərdə Türkiyənin Gülhane Hərbi Tibb Akademiyasında Ümumi Cərrahiyyə üzrə uzmanlıq təhsili alıb. Müxtəlif illərdə İspaniyada, Türkiyədə, Cənubi Koreyada, İsraildə kolorektal xəstəliklər və cərrahiyyəsi mövzusunda keçirilən konqres, simpozium və seminarlarda iştirak edib. Azərbaycan, o cümlədən ətraf regionda ilk və yeganə olan Transanal Cərrahiyyə Mərkəzinin qurucusudur. Avropanın cərrahiyyəyə aid ən böyük virtual universiteti olan AIRCAD-ın Web Search portalında yayımlanan 4 ekspert video materialının müəllifidir. Minimal invaziv qida borusu, mədə bağırsaq əməliyyatları, süd vəzi, qalxana bənzər vəzi cərrahiyyəsi üzrə geniş təcrübəyə malikdir. Adətən sehli güşada hər hansı bir xəstəlik varsa, deyəlim ki, mədədə gastrit risk faktorlarından biri hesab olunur. Yoğun bağırsaqda poliplər bu bəd xəstəlik törəmələrin əmələ gəlməsinin əsas səbəblərdən biridir. Eyni zamanda da həyat tərzi, zərərli alışqanlıqlar, tütün məhsullarının istifadəsi, alkoqol, bitkidən fakir qidanın qəbul olunması, nə qədər ki biz bitkidən daha zəngin qidalanarsaq, bu xəstəliklərin riskləri daha az olur. Və dediyim kimi, bu xəstəliklərin yaranmadan əvvəl də aşkar olunma şansımız var. Zamanında müayinə olunarsaq, bu xəstəliklərin aşkar olmasına qızıl standart dediyimiz ən informativ və ən doğru müayinə yöntəmi kolonoskopiyadır. Yəni bu yoğun bağırsağın endoskopik müayinəsidir. Bu müayinə sırasında həm xərçəng önü xəstəliyi adlandırdığımız bir çox xəstəliklər aşkar oluna bilir. Eyni zamanda bunların müalicəsi də mümkündür. Bugün ölkəmizdə həm Bakıda, həm rayonlarda bir çox mərkəzlərdə bu müayinə üsulu mövcuddur. Və bugün bu daha konforlu icra olunur. Xəstələr yatırılır, sedasiya dediyimiz, yəni narkoz deyilir, amma tam narkoz da deyil. Bu sedasiya daha konforlu şəraitdə icra olunur. Pasientin cütmədən. Bəli, yəni bunları vurgulamaqda əsas məqsədim odur ki, insanlar qorxmasınlar bu müayinədən, özünü yoxlatdırmaqdan çəkinməsinlər. Bu halda xəstəliyin aşkar olunması gecikir, bu xəstələr yenə də özlərini zora soxur, yəni müalicələri daha da çətinləşir. Və dediyim kimi, ən öndə olan, ən ilk hiss olunan simptomlardan biri rektal qanaxma adlandırdığımız, yəni bağırsaq qanaxması. Bu bütün kitablarda, bütün ədəbiyyatlarda bu hər zaman vurgulanır, dərsliklərdə vurgulanır. Rektal düz bağırsaq qanaxması, bağırsaq qanaxması görən, hiss edən xəstə mütləq ki, həkimə müraciət eləməlidir və bu endoskopik müayinədən keçməlidir. Bizim ən sıx rast gəldiyimiz səhvlərdən biri rektal qanaxma şikayəti ilə xəstələr özünü müalicəyə keçər, ya babasildən müalicə edərlər, əczanədən dərman alıb. Və ən qorxulusu da odur ki, xəstə bu dərmanlardan istifadə edərsə, rektal qanaxma bu şikayət geriləyə bilər. Xəstədə başqa bir bəd xəstəlik törəmə olaraq. Aldadıcı nəticə. Bəli, və xəstə boşuna zaman itirmiş olar. Və söhbətin başına da vurguladığım kimi, bu xəstəliklərin müalicəsində bizim üçün ən önəmli olan xəstəliyin mərhələsidir. Nə qədər ki, erkən mərhələdə biz xəstəliklə qarşılaşırıq, bir o qədər müalicəsi daha rahat olur, daha yüngül olur və müalicənin nəticəsi də bir o qədər daha üzgüldürücü olur. Bir də doktor, siz bizim efirdən öncə danışığımızda belə bir cümlə işlətdiniz yaşlı insanlarla bağlı ki, müəyyən yaşdan sonra bu qanamalar daha təhlükəlidir və kolonoskopiya artıq mütləqdir. Zəhmət olmasa bunu vurğulayardınız tamaşaçımız üçün, yaş nə dərəcədə önəmlidir deyə. Yaşla bağlı bizim tövsiyələrimiz belədir. Əvvəllər hər zaman vurğulanırdı 40 yaş bir hədəf olaraq göstərilir ki, 40 yaşın üstündə rektal qanaxması olan hər kəs bu kolonoskopi müayinəsindən keçməlidir. Artıq bu 40 rəqəminə də bir suallar yaranıb, çünki 40 yaş altı xəstələrdə də bu törəmələr aşkar olmağa başlanıb, yəni bu xəstəliklər gəncləşməyə başlayıb. Buna görə heç bir yaş ayrımı etmədən düz bağırsaq
qan axması olan xəstələr mütləq ki həkimə müraciət edib. Yaşından asılı olmadan. Yaşından asılı olmadan. Çünki biz gənc xəstələrdə də rastlanır bu xəstəliklər. O demək deyil ki, rektal qan axması varsa bu xəstənin mütləq ki bəd xəstəli bir törəməsi var. Amma deyəlim ki bir polipi olar. Bu polip endoskopik yöntəmlə çox asan bir yöntəmlə gastroenterologlarımız tərəfindən xaric edilər və gələcəkdə yarana biləcək çox ağır bir xəstəliyin qarşısını almış olaraq. Ən böyük burada qazancımız da bu olmuş olur. Yəni xəstələrin deyəlim ki utanması və ən sıx eşitdiyimiz bəs nədən zamanında gəlmədiniz deyə soruşduğumuzda qorxurdum bir şey çıxar, qorxurdum bir şey çıxar. Biz varsa çıxacağız onsuz da. Bəli, bizi ən çox geriyə salan, ən çox bizi gecikdirən bu məntiqdir. Yeri gəlmişkən, mən tamaşaçılarımıza deyim, doktorumuzun da görüntülərini izləyirsiniz. Yaxşı olar ki, elə doktor, biz o cərrahiyyənin özündən danışaq, sizin o icra elədiyiniz yeni üsuldan, cərrahi üsuldan danışaq. Ondan öncə isə biz demişdik bayaq ki, bir pasient tarixçəmiz var, onu tamaşaçımıza təqdim eləmək istəyirik. Kobud formada bir fikrimizi izah eləyəcəm tamaşaçımıza. Adətən cərrahlarımızla da biz dəfələrlə efirdə danışanda insanlar deyirlər ki, əməliyyata gedirəmsə ya da gecikmiş mərhələlərdə gəlirsinizsə biz bağırsağı çölə artıq çıxarmaq məcburiyyətində qalırıq qarın nahiyəsinə. Yəqin ki bunu dəfələrlə tamaşaçılarımız eşidiblər müəyyən xəstələrdə. Hal-hazırda doktorumuz insanları məhz o vəziyyətdən qurtarır. O vəziyyəti yaşamamaları üçün xüsusi bir əməliyyat icra eləyir hal-hazırda Azərbaycanda. Yəni artıq o xəstəliklə, o şikəstliklə yaşamaq məcburiyyətində deyilsiz deyir cərrahımız. Həmin o pasient tarixçəmizi sizə təqdim eləyək, sonra davam eləyəcəyik biz. Artıq 21-ci əsrdə yaşamağımıza baxmayaraq, bədxasiyyəli törəmələrə görə hər il təxminən 9 milyona yaxın insan dünyasını dəyişir. Xəstəlik nə qədər erkən mərhələdə aşkar olunarsa, uyğun müalicə və əməliyyatlar sayəsində effektiv nəticə əldə etmək və xəstəlikdən qurtulmaq şansı bir o qədər də böyük olar. Lakin, bəzən gecikmiş hallarda və uyğunsuz müalicədən sonra bədxasiyyəli törəmələr yenidən yarana bilir. Elə buna görə də bədxasiyyəli törəmə diaqnozu qoyulan hər kəs sağlamlığını əmin əllərə etibar etmək üçün aylarla həkim axtarışına çıxmalı olur. Yaxın zamanlarda bunu yaşayan 60 yaşlı pasiyent Polad Qurbanov tam arxayınlıqla güvənə biləcəyi həkimi tapana qədər nələrdən keçdiyini izah etməkdə çətinlik çəkir. 2017-ci ildə mənim səhhətimdə asta-asta problemlərin yarandığını hiss eləməyə başladım. Mən həkimə müraciət elədim. Həkim bir neçə dəfə müraciət eləmişəm. Müayinələr eləyiblər, müalicələr təyin eləyiblər. Mən də həkimlərin məsləhəti ilə təyin elədikləri müalicələrə əməlləmişəm. Bu müalicələrin də bəzən yüngülləşmələr olurdu, nəticəsi olurdu. Amma bir müddət keçəndən sonra yenə görürdüm ki, təkrar vəziyyət çətinləşir. ...2019-cu ilin mart ayında şikayətlərinin artdığını görən Polad bəy yenidən həkim axtarışına çıxmağa başlayır. Yenə də çarəsizcə həkimə gəlir və ona kolonoskopiya olunmaq məsləhət edilir. Müayinə edilən pasiyent özündə düz bağırsaqda bədxasiyyəli şiş aşkarlandığını ağlına belə gətirmir. Doktorun təkidi ilə MRT-yə yollanır və az sonra həkimin dilindən eşitdiyi sözlər heç də ürək açan olmur. Həkim məsləhət elədi ki, Polad müəllim, bu sizdə onkoloji problem aşkarlanım, amma siz yaşamalı insansınız, hələ sizdə yaşamaq şansı var, müalicənin vaxtında üstünə düşsünüz, yəni qarşısı alına bilər, hətta sizin tam sağalmaq şansınız var. Nə qədər ağır olsa da,
Bu sözler reallıq idi. Elə həmin gün evdəki hər kəs Polad bəyin vəziyyətini öyrənir. Bütün ailə, dost tanış, hər kəs həyəcanla həkim axtarışına başlayır. Çünki onların əzizi, evinin axsaqqalı olan doğma bir insanın həyatından söhbət gedirdi. Hər kəs onu peşəkar, böyük təcrübəyə malik bir həkimə, güvənli əllərə etibar etmək istəyirdi. Bir yaxın qohum da həkimdir. O məsləhət elədi ki, mənim tanıdığım, bildiyim bir yaxşı həkim var burada Azərbaycanda, Respublika Diagnostika Mərkəzində, İlqar İsmailov. Gülhanə Hərbi Hospitalında təhsilini alıb, bu sahədə laparoskopik əməliyyatı edir, uğurlu əməliyyatları çox olur, çox yaxşı, peşəkar həkimdir, burada Respublika Diagnostika Mərkəzində işləyir. Neysə, biz həmən vaxt itirmədən İlqar həkimlə telefon əlaqəsi saxladıq və bizi qəbul eləmək üçün vaxt təyin elədi. Düz bağırsaq törəmələrinin son illər müalicə və əldə olunan nəticələri çox dəyişib. Yəni belə deyək, 30 il bundan qabaq bizim əldə elədiyimiz nəticələrlə bugünkü nəticələr arasında dəfələrlə fərq var. Həm xəstəliyin yenidən əmələ gəlmə riskləri, əməliyyatın ağırlıq dərəcəsi və xəstələrdə funksiyonun qorunmasından bağlı. Bu pasiyentimiz də bizə bu xəstələrlə müraciət etdikdə bir çox suallar yarandı. Yəni bu xəstələrə müalicəsində bağlı qərarlar bir həkim tərəfindən verilmir, bir komanda tərəfindən verilir. Bunlar multidisiplinar yanaşma adlandırdığımız bir taktikadır. Bu komandada şua həkimi, kimyoterapist, cərrah, radioloq, gastroenteroloq bu qrup tərəfindən xəstə araşdırılır, bütün müayinələr gözdən keçirir və müalicə taktikası belirlənir. Və Polad müəllim bizim yanımıza gələndə bu suallara cavab vermək üçün biz məcburən bütün müayinələri hamısını təkrar gözdən keçirdik. Doktor İlqar İsmailov müayinə və məsləhətləşmələrdən sonra pasiyentin əməliyyatından öncə şua terapiyası almalı olduğuna qərar verir. Daha sonra əməliyyatı icra edəcəyini bildirir. Bugünkü gün bütün dünyada düz bağırsaq xərçənginin cərrahisində ən progresiv, ən müasir əməliyyat yöntəmi TATMI adlandırdığımız transanal cərrahi yöntəmidir. Bu yöntəm özü yeni bir yöntəmdir. Bunun 10 il bir tarixi var. Bu TATMI əməliyyatının xəstəyə verə biləcəyi ən önəmli üstünlük xəstəlikli hissənin tam radikal çıxarma imkanıdır. Yəni xəstənin təkrar əmələ gəlmə riskini olduqca aşağı salır. Eyni zamanda düz bağırsaqda xəstəlikli hissənin yerləşimi nə qədər aşağı olmasından asılı olmayaraq anastomoz qoyma imkanı yaradır. Yəni ki, xəstələrin gələcək həyatlarında normal tualet funksiyasını qorumağa imkan verir. Mən əməliyyatdan çıxanda artıq hiss elədim ki, təzə dünyaya gəlmişəm. Tamam, başqa bir insanam. İndi Allaha şükür, bir gün sizin qarşınızdayım mən. Özümü belə deyək, 20-25 yaşlı bir gənc kimi hiss elirəm. Tam sağlam hiss elirəm. Respublika Diagnostika Mərkəzinin uzman cərrahı İlqar İsmailov uzun illərdir ki, ölkəmizdə bu sahədə bir çox uğura imza atıb. O, Respublikamızda TATMI üsulunun icrasına başlamaq hədəfi ilə İspaniyanın Barcelona şəhərində dünyaca məşhur Profesor Antonio Lassinin mərkəzində keçirilən kursa iştirak edib və birbaşa əməliyyatın müəllifindən dərs alıb. Bu gün nəinki ölkə üzrə, hətta bütün region ölkələri arasında TATMI əməliyyatını icra edən yeganə ölkə Azərbaycan, yeganə klinika isə Respublika Diagnostika Mərkəzidir. İlqar İsmailovun həyata keçirdiyi əməliyyatlar Avropanın ən böyük virtual cərrahiyyə universiteti olan İRCAD-ın təhsil proqramında yer alıb və bugün cərrahiyyəni öyrənmək istəyənlər dünyanın hər bir nöqtəsindən bu əməliyyatların video görüntülərindən faydalanmaqdadır. Bir sözlə, əmin əllər heç də uzaqda deyil. Canımızın qədrini bilək və bu sağlamlığımızı əmin əllərə buraxaq. Nə yaxşı ki, vətənimizdə canımıza əmanət edə biləcəyimiz həkimlərimiz var.
Reklamlardan önce izlediğimiz o sujet İlgar doktorun qəhrəmanı, hansı ki onu xəstəlikdən, o problemdən xilas edib, həqiqətən həyatını əlil davam etməsindən xilas edib. Doktor, sizdən eşidəcəyik artıq o sujetimizin izahını. Buyurun. Yəni bu, biraz qabaq danışdığımız düz bağırsaq törməsi olan xəstələrdən biridir. Bu xəstəyə də uyguladığımız yöntəm, bu TATMI adlandırdığımız transanal cərrahinin bir yöntəmlərindən biridir. Mən bir yanlışlıqlar olmasın deyə terminlərə aydınlıq gətirim. Bəli. Yəni bu TATMI yöntəmi, transanal total mezorektal eksiz adlandırılan açıqlaması olan bir yöntəm. Bu dünyada son 10 ildir mövcud olan bir yöntəmdir və Avropa və Amerikanın bütün mərkəzlərində belə yoxdur. Ən öncül mərkəzlərində qurulubdur bu transanal cərrahi mərkəzlərində. Bunun digər klasik yöntəmlərdən üstünlüyü nədir? Bu əməliyyatın düz bağırsaq törəmələrində icra etdiyimiz əməliyyatın bir etapı transanal olarak icra olunur. Xüsusi aletlerin, xüsusi avadanlıq vasitəsilə və bizə törəmənin yerləşməsindən asılı olmayaraq bunu tam radikal çıxartmaq və sfinkter aparatını qorumaq, yəni xəstə əməliyyatdan sonra qalıcı kolostoma dediyimiz bundan xəstəni kurtarmış oluruq. Amma bu demək deyil ki, düz bağırsaq törəməsi olan xəstələrin hamısına bu yöntəm icra olunmalıdır. Və bütün xəstələr kolostoması yaşamalıdır. Mən bütün xəstələrə söhbətdə də bunu deyirəm, vurğuluyuram. Bizim ilk nömrəli, bir nömrəli hədəfimiz düz bağırsaq törmələrində bunları bu xəstəliklərdən tamamen sağaltmaq. Günümüzdə də bütün müasir yöntəmlər bizə bu imkanı verir ki, düz bağırsaq törmələrinin müəyyən mərhələlərində bu xəstələri bu xəstəlikdən sağaltma imkanı verir. Doktor, müəyyən mərhələ dediyimiz nədir? Gəlin zəhmət olmasa bunu tamaşaçımıza deyək. Məsələn, bizi izləyən tamaşaçılarımız arasında ola bilər ki, hər birinə can sağlığı arzulayırıq. Ola bilər ki, bu problemi yaşayan, məsələn, bu bağırsaq törəməsini yenicə eşidən cərrahından ya da ki mütəxəssisdən eşidən bir insan var ki, o hal-hazırda əməliyyata getməlidir. Neçənci dərəcədə, məsələn, dərəcəyə qədər, mərhələyə qədər siz bunu icra edə bilirsiniz? Ya da yoxsa burada belə bir limitiniz yoxdur? Əslində transanal cərrahinin bir neçə əməliyyat növü var. Bunlardan biri TAMIS-dir, biri TATMI-dir. TAMIS yöntəmi, bu da transanal bir cərrahi yöntəmidir. Bunun mahiyyəti nədir? Bu, düz bağırsaqda olan erkən mərhələ, yeni aşkar olunmuş bir törəmə, yəni düz bağırsaq divarının deyelim ki, 4 qatı varsa, ilk bir və ikinci qatına ancaq sirayət etmiş bir törəmə, yəni yeni əmələ gəlmiş bir törəmə, düz bağırsağın tamamını qorumaqla sadəcə o törəməni ətraf toxmalarla bərabər tam çıxarıb oranı bərpa eləmək. Yəni bu da yeni bir yöntəmdir. Bəli. Bu yöntəm olmadan bu xəstələri biz düz bağırsağın tamamını çıxartmaq məcburiyyətində qalırdıq. Amma bu TAMIS yöntəmi bizə bu imkanları verir. Və buradan bir daha o mövzuya qayıdıram. Xəstəliyin zamanında aşkar olması bizə nə kimi üstünlüklər verir. Ən azından bu TAMIS yöntəmindən düz bağırsağı tam qorumaqla bu xəstələri əməliyyatdan sonra hər hansı bir ağrı, acı və ya hər hansı bir kəsikləri, yaraları olmur, xəstəxanada bir və ya iki gün qalır. Və ən əsası əlil yaşamır. Və tam normal tualet funksiyasından bu xəstələr həyatlarına devam edir. Bu xəstəliyin belə deyək, birinci mərhələsində, ikinci mərhələsində keçid dönəmində aşkar olunan xəstələrdir. Bundan daha gec aşkar olunan xəstələrdə də söhbət düz bağırsaq törəmələrindən gedirsə, yəni yoğun bağırsağın, qalın bağırsağın son hissəsi. Bu xəstələrə də əvvəlcədən şua müalicəsi aparılır. Bugünkü günümüzdə dünyada qəbul olmuş protokol budur. Şua müalicəsindən bu törəmən ətrafı şualandırılır və kiçildilir, mərhələsi kiçildilir. Daha sonra daha radikal, daha böyük əməliyyat etmək məcburiyyətində biz bu xəstələrə, mərhələsi daha irəli olan xəstələrdə düz bağırsaq tamamen çıxarılır. Burada artıq bizim əsas problemimiz sfinkter aparatı, yəni xəstənin kolostoma mı çıxarılacaq, qalıcı olaraq ömrünün axırına kimi, yoxsa mı bağırsağı son hissəyə bağlamaq mümkün olacaq mı, anastomoz dediyimiz. Bu halda da bu TATMI yöntəmi dediyimiz bizim köməyimizə gəlir. Yəni törəmə nə qədər aşağıda yerləşmiş olarsa, sfinkterə, əzələrə nə qədər yaxın yerləşmiş olarsa, o sfinkter aparatını qorumaq bir o qədər çətin olur. Təbii. Və klasik yöntəmlərlə... Çünki onu zədələməyə məcbur olursunuz. Bəli, klasik yöntəmlərlə o törəməni oradan tam çıxartmaq və əzələri qorumaq problemli olur. Və bu problemlərə görə dünyada bu transanal cərrahi TATMI yöntəmi belə deyək, icad olunmuşdur. Və biz də düz bağırsaq törəmələrindən uzun müddət məşğul olduğumuz üçün, bir təcrübə topladığımız üçün biz də bu problemləri yaşamağa başladıq və dünyada əldə olunan nailiyyətlər, yeniliklər
bizə göstərdi ki, TATM əməliyyatı bir çox problemi aşmağa Hı-hı. imkan verir. Ve bu yöntəmi Azərbaycanda qurmaq üçün, bizim mərkəzə qurmaq üçün biz həm gərəkən avadanlıqlar, texniki hazırlığımızı gördük, həm təhsil baxımından komandamız yetişdirdik və 2018-ci ildən Azərbaycanda ilk olaraq bu əməliyyat icra olundu. Və demək istədim, odur ki, yəni 20 il, 30 il bundan əvvəl eyni xəstəlikdən müalicə olunan xəstələrin bu xəstəliyin təkrar əmələ gəlmə riski, risidivləri təxminən 5 xəstədən biri, yəni 20%, 30% civarlarında idisə, günümüzdə bu rəqəm 4-5% inib. Yəni bu bütün dünyada bu protokollara uyğun olaraq çalışan mərkəzlərdə, eyni zamanda Azərbaycanda da bizdə də bu protokollara uyğun çalışan mərkəzlərdə bu rəqəmlər 4-5% inib. Yəni ki, bu xəstələrin düz bağırsaq törəməsindən tamamilə sağalma şansları var, yüksəkdir. Əsas dərdimiz bu xəstələri zamanında aşkarlamaq. Aydındır. Utanmasınlar, çəkinməsinlər. Adətən təəssüflər olsun ki, belə problemlərdə və hətta çox ciddi qanama yaşayan, inanın doktor, gənc yaşlarında belə mən insanlar tanıram ki, ciddi qanamalar görməsinə baxmayaraq yenə həkimə getmir. Niyə? Çünki utanırıq. Mən bunu hər zaman efir vasitəsilə səsləndirirəm. Utanmaq üçün bir qeybət etsək utanırıq, kiminsə necə deyə bir həyatına mail olacaq bir hərəkətlər eləyərsə utanırıq. Amma səhhətinizin problemi ilə bağlı çox əşəlilik utanmayasınız. Biz bunu dəfələrlə həkimlərimizlə danışanda efir vasitəsilə vətəndaşlarımıza çatdırırıq. Bu utanacaq bir şey deyil. Utanacaqsınız, yenə də onun vəbalı sizin başınızda partlayacaq. Yəni nəticə etibarilə mən bunu niyə belə kobud formada səsləndirirəm? Çünki doktorlarımız həmişə deyirlər ki, o utanmaqların təəssüflər olsun, özünü müalicələrin nəticəsi olaraq gecikdirirlər özlərini. Əgər içəridə bir xərçəng törəməsi inkişaf eləyirsə, siz bunu özünüz müalicə ilə zaman itirirsiniz. 6 ay, 1 il doktorumuz efirdən öncə danışanda dedi ki, insanların ən böyük etdikləri səhv odur ki, öncə qanı görürlər, gəlmək üçün utanırlar, çalışırlar özləri özlərini müalicə eləsinlər və müalicə əsnasında təəssüflər olsun ki, yalançı yaxşılaşma görünür. İnsan elə bilir ki, vəssalam, qanama keçdi, özünü yaxşı hiss eləyir, amma bir müddət sonra artıq içəridə öz sözün əsl mənasında öz işini görən törəmə var gücü ilə üzə çıxır və burada nə cərrahlar, nə də ki siz yaxşı vəziyyətdə qalmırsınız. Özünüzü gecikdirib cərrahın da işini necə deyə çətinə salırsınız, çətin bir üsullara keçmiş olursunuz. Bir də kolonoskopiya mövzusuna bir də qayıdacağım. Dəfələrlə biz bu barədə danışırıq, təəssüflər olsun, mən öz yaxınlarımda belə ciddi əlamətlər görəndə deyəndə ki, kolonoskopiya deyir, yox, nə danışırsan olmaz. İnanın ki, o kolonoskopiyadan keçmək üçün heç birinə siz ağrı çəkməyəcəksiniz, nə narahatlıq çəkməyəcəksiniz. Tam tərsinə bunun nəticəsi olaraq siz dəqiq müayinə görüb və müayinəyə görə də doktorun işini rahatlaşdıraraq müalicənizi alacaqsınız. Dərmandırmı, cərrahiyyədirmi? Burada həkimlər sizin üçün gözəl bir yol seçəcəklər. Doktorumuzun bugün danışdığı o üsul ki var, biz o qəhrəmanımızı sizə təqdim elədik ki, bağırsağında ciddi bir törəmə şikayəti ilə müraciət eləyib, bir neçə mütəxəssisə müraciət etməsinə baxmayaraq nəticəsi olmayıb. İlqar doktor bugün həmin cərrahiyyənin Azərbaycanda ən yeni üsullarını tətbiq eləyir, insanları həqiqətən əlil olmaqdan xilas eləyir və nə gözəl ki, bugün bizim Azərbaycanımızda belə gözəl gənc kadrlarımız var. İnsanların əmin olaraq güvənərək müraciət eləyə biləcəkləri kadrlar var. Doktor, mən istəyərdim bundan sonrasını zəhmət olmasa bir qədər danışaq. Tutalım siz o dediyiniz təmissiyada tətmə əməliyyatlarını ki, məsələ tətbiq elədiniz və İnsanın əməliyyatı keçdi, yəni dediyiniz o şikayəti götürdünüz. Bundan sonrası necə davam edir? Yenə orada şüa terapiya mı olur? Bundan sonra müalicəsini necə aparırsınız? Çox maraqlıdır. Bu xəstələrin standart kontrol proqramları olur. Düz bağırsaq törəməli olan xəstələrin. Yenə də mərhələsinin asılı olaraq, ola bilsin ki, xəstə əməliyyatdan sonra kimə müalicəsinə ehtiyacı ola bilir. Ola bilsin ki, sadəcə takib dediyimiz, kontrol dediyimiz müəyyən vaxt aralıqlarında 6 aydan bir, ilk 2 ildə, daha sonra 1 ildən bir müəyyən bir müayinə protokolları olur. O deyir, xərçəng xəstəliyindəki yanaşmalar kimi haradasa, daimi cərrah baxacaq. Bəli, xəstəliyinə aid olaraq özünün bir kontrol proqramı olur. Müayinəsi var, bəli. Bəli, onlar tənzimlənir və xəstə, hər hansı bir xəstəliyin təkrar əmələ gəlməsi və ya başqa bir yerində bir yayılmanın olması zamanda aşkar olunub, onu belə müalicə eləmə şansımız var. Yəni, demək istədim odur ki, günümüzdə bu xəstələrin müalicəsində çox ciddi irəliləyişlər var, çox ciddi nailiyyətlər var. Bizim əhalində, bizim respublikanın vətəndaşlarının da bunlardan yan qalmaması üçün
bütün bu şərait yaradılıb. Niyə də bizdə olmasın? Niyə bizdə olmasın? Yəni. Niyə bizdə var? Ondan danışaq. Dediyiniz kimi bu utanmaq məsələsi. Bu kolonoskopiya ilə bağlı bunu çox doğru vurğuladınız. Biz hər yerdə bunu vurğuluyuruq. Kolonoskopiya həyat dəyişdirir. Bəli. Bu bir boş lozunq deyil. Doğrudan da belədir. Kolonoskopiya insanın həyatını dəyişdirir və insanların bu kolonoskopiyadan qorxması da boşuna deyil, təsadüfü deyil. Əvvəlki zamanlarda bu müayinə ola bilsin ki, yetərli konforlu şəraitlərdə aparılmayıb, bəlkə sedasiyası aparılıb, insanlar incib bu müayinədən bir qorxu yaranıbdır. Amma bugünkü günümüzdə müasir şəraitdə bu müayinədən... Artıq bu söhbətlər mifə çevrilir. Bəli, ki, sən insanlar tam qorxusuz, bir sonraki təkrar müayinəyə daha rahat gəlirlər. Çünki bunun bir konforlu müayinə olduğunu bilirlər. Və kolonoskopiya həyat dəyişdirir. Biz bunu nəyə görə dəfələrlə vurğuluyuruq? Bu müayinə sırasında bir polip çıxarılması çox rahat bir əməliyyatdır. Bununla gələcəkdə xəstənin başına gələ biləcək bir ciddi, bir onkoloji bir xəstəliyin qarşısını alma imkanı yəni, olur. Yəni, insanın sığortasıdır deyə bilərik. Bəli. Və bu bir dəfə kolonoskopi müayinəsindən keçmiş insan hər hansı bir problem aşkar olunmazsa və gələcəkdə hər hansı bir şikayəti, bağırsaqla bağlı şikayəti olmazsa, bu insan 5 il ərzində kolonoskopi müayinəsindən keçməyə bilər, rahat yaşaya bilər. Əgər genetik hər hansı bir ağırlaşmış faktoru yoxdursa və deyəlim ki, bu zaman içində bir qanaxma və ya başqa bir bağırsaq şikayəti olmazsa, bu insan 5 il ərzində kolonoskopi müayinəsindən keçməyə bilər. Aydındır. Doktor, telefon xəttində tamaşaçımız var, Ruhiyyə xanım eşidəcəyik. Alo, Ruhiyyə xanım. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun, doktorumuz eşidir sizi. Doktor, tamam, akşamın xeyir vaxtı sizlərlə xeyir. Buyurun. Doktor, məndə yoğun bağırsaqda səpkiləri var. Mən ondan çox dəhşət, əziyyət çəkirəm. O mənə qanaxıma verir. Səhər nahar yiyəndən sonra bütün əyəq yolunda qalıram. Gün ərzində bəlkə 6 dəfə gedirəm. Həyəcanlanıram. Təzədən gedirəm əyəq yoluna, o da mənə qanaxımı ilə gedir də, qan gəlir mənlə. Sualınız varmı doktor sizin? Yox, yox, anladım. Yoxdur, təşəkkür edir Ruhiyyə xanım. Zəhmət olmasa dəstək alsın, efir vasitəsilə dinləyin bizi. Buyurun. Mən bir daha vurgulamaq istəyirəm, elə dinləyicimizin sualına da əsas gətirərək. Bağırsaq qanaxması olan xəstədə mütləq ki, bir bağırsaq şişi, bağırsaq törməsi var deyə, doğru bir ifadə olmaz. Bir daha təkrarlamaq istəyirəm. Bağırsaq törəmələrində bu ən önəmli simptomlardan biridir. Ona görə biz diqqətimizi buna dəfələrlə yönəldirik. Xanımla bağlı demək istədim odur ki, bağırsaq qanaxması və dəfələrlə tez-tez böyük bayra getmək şikayətləri bağırsaq iltihabi xəstəliklərində daha sıx görülən bir şeydir. Bu, çoxu zaman cərrahi bir xəstəlik deyil. Bundan bizim qastroenteroloqlarımız, yəni terapevtlərimiz məşğul olur. Bu, müalicə ilə kontrol altına alına biləcək bir xəstəliklərdir. Amma bunların da mütləq zamanında həkim müraciət etməsi çox önəmlidir. Zaman itirərsə, müalicəsi gecikdirilərsə, bunların da cərrahi ağırlaşmaları var. Həm bəd xəstəlik, xəstəlik çevrilmə riskləri var, bağırsaq dəlimə riskləri var. Yəni, cərrahi tələb edə biləcək ağırlaşma təhlükəsi var. Amma xanımın da anlattığından başa düşük, bu cərrahi bir xəstəlik deyil, bağırsaqın iltihabi xəstəliklər deyilən bir qolu var. Bununla terapevtlər məşğul olur. Yəni, yaşayış yeri üzrə bir qastroenteroloqa müraciət eləsə, düşünürəm ki, dərman müalicəsindən bəli kontrol altına alına bilər. Doktor, bir də bağırsağın bəzən bu kolit kimi xəstəlikləri var, yəni bəzi xorallı xəstəlikləri var, cürbəcür əslində xəstəliklər var. Bəzən burada onların ağırlaşması ilə bağırsaqlar hətta çıxarıla bilir, kənarda ciddi müalicə ala bilir. Yəni bu yaxınlarda hətta çox gənc bir insanda da bunun gördüyü şahid olduq. Bu cür yanaşmalar da sizin sahənizə mi aiddir? Yəni onların ağırlaşması artıq sizə mi gələcək? Yoğun bağırsaq xəstəlikləri təbii ki, cərrahi və terapevtik xəstəliklər olaraq ayrılır. Bəli. Bizim də hədəfimiz bunları ayırmaq, yəni xəstənin cərrahiyə ehtiyacı var mı, yoxmu deyə. Təbii ki, o terapevtik xəstəliklərində müəyyən bir zaman ağırlaşmalar baş verir və cərrahiyə ehtiyac qala bilir. Mən burada kolit dediniz və xanımın da, izləyicimizin də sualına aid olaraq qəbizlikdən söz açmaq istəyirəm. Buyurun. Çünki bağırsaq törəmələrində, bədxəstəlik törəmələrində əsas səbəblərindən biri qəbizlik göstərilir. Yəni buna səbəb mi? Çox maraqlıdır. Səbəb. Buna biz elmi dildə
tuvalet alışkanlıklarının pozulması olarak. Aha. Bu qəbzlik de olabilir, ishal de olabilir ama en sık gördüğümüz qəbzlikdir. Bizim ülkemizde de bizim mentalitete ait olan bir problemdir. Özellikle gənc hanımlarda çok sık sık görülen bir şeydir. Qəbzliyin esas sebeplerinden biri de tuvalet istəyinin ertelenmesi. Bu en önemli faktorlardan biridir. Bu aslında mektedelerde de tedris olunmalıdır. Tuvalet isteyinin ertelenmesi defikasiya refleksini çok ciddi pozur. Ve bunu zamanla bərpa eləmək çok ciddi probleme çevrilir. Ve esas qəbzliyin sebeplerinden biri de bu olur. İkinci yerde bizim diyetimiz, beslememiz. Ne kadar ki bizim diyetamızda bitkisel ürünler az olacak, bir o kadar bağırsağımız risk altındadır. Bu sübut olunmuş bir faktordur. Tütün məhsulları kadar önemli olan bir risk faktorlarından biridir. Qida məhsullarımızı, kabul edilmiş qidada bitkisel oranın aşağı olması, düşük olması ve qəbizlik. Bu da düşünüyorum ki, izleyicilerimiz için onların hayat tərzini buna göre düzenlemeleri doğru olardı. Hakikaten qidalanma ve gündelik hayat tərzimiz bizim demek olar ki, ya düşmənimizdir, ya dostumuzdur. Bəzən o xəstəlikləri özümüz bilərəkdən sanki yaradırıq özümüzdə. O alışkanlığımızı keçsək, məsələn, o verdişlerimiz ki var, pis gündəlik. Məsələn, ən azından su içməməyimiz. Niyəsə su sevmirik, yəni o qədər də. Düzdür, axır vaxtlar artıq təbliğat nəticəsində insanlar bir meyil ediblər suya. Amma o qədər də hələ verdiş alana gətirməmişik. Təəssüflər olsun ki, yaxşı olar ki, bu heç vaxt bizim diqqətimizdən yayınmasın. Su içməyimiz, doğru bəslənməyimiz, qidalanmamız bu heç vaxt diqqətimizdən yayınmamalıdır. Doktor, törəmələrdə, bax siz deyirsiniz qanamalar. Məsələn, həkimlərimizlə danışanda bəzən bu məqamlara toxunuruq ki, yuxarı şöbələrdə bəzən qanamalar olur və bu al qan şəklində görünmür, ya da ki, tuvalet vaxtı insan bunu qan şəklində görmür. Bunu insan necə hiss eləyə bilər? Məsələn, yuxarı şöbədə bir qanama varsa, bunu insan necə hiss eləyəcək? Ağrı verəcəkmi ən azından o nahiyədə? Ümumiyyətlə, mədə bağırsaq sistemində olan qanaxmalar, onlar iki şəkildə bir üzə verə bilir. Bəli. Ya xəstə al qan olaraq tuvalette bunu görebilir veya dediğiniz gibi daha üst hisselerden yemek borusu, mide ve ince bağırsaktan, yoğun bağırsağın sağ tarafından olan qanaxmalar. Bunlar qara nəcis olarak xəstələr bunu görür. Bu da çok tehlikeli bir simptomlardan biridir. Adeten bunlar her hansı bir ağrı vermez. Bəli, bu lal simptomlardır. Xəstənin her hansı başka bir şikayeti, başka bir simptom olmaz. Ancaq xəstə bizə baş gicəllənməsi, halsızlıq, zəiflik, nəcisinin qara rəngdə olması, rəngin dəyişməsi kimi şikayətlərlə gələr. Qan itirməli. Bəli, bunlar da mütləq ki, endoskopik müayinəyə çox ciddi bir göstərişdir. Və müasir gastroenterologiyada imkanlar var ki, endoskopik yöntəmlərlə həm bunun diaqnozunu qoymaq, aşkar eləmək, yəni qanaxmanın mənbəni aşkar eləmək, eyni zamanda endoskopik üsullarla qanaxmanı durdurma yöntəmləri də var. Yəni əməliyyat etmədən endoskopik üsullarla deyelim ki, hər hansı bir bəd xəstəlik törəmə yoxdursa, hər hansı bir xoradan qanaxma varsa, bu endoskopik üsullarla durmaq imkanlarımız var. Aydındır. Yeri gəlmişkən, mən tamaşaçılarımıza bu əməliyyat barəsində bir qədər də demək istəyirəm. Bugün doktorumuzla danışdığımız o yeni ki, əməliyyat üsulu var. Adətən əvvəllər insanlar həmin problemlərlə bağlı çox ciddi problem şikayətlər yaşayardılar. Nəticə itibarilə onları xoş gəlməyən nəticələr yaşayardılar. Çünki bağırsaq çölə çıxarılardı. İnsanlar, düzdür, doktorumuz deyir ki, yenə də istifadə olunan yerlər var. Çünki hələ bu yenilikdir. Hətta dünyada son 10 ildə istifadə olunan bir üsuldur. Şükürlər olsun İlqar doktorun sayesinde bugün artık Azerbaycan'da RDM'de istifadə olunur bu üsuldan ve insanlar Respublika Diagnostika Mərkəzində açıklamasını verim tamaşaçımıza eğer bilmeyenler varsa. Çok güzel klinikada bayağı görüntülerde de gördünüz. Qəhrəmanımızın sayesinde doktorumuz orada müsahibəsini de izlediniz, dinlediniz. O yeniliklə bağlı, həmin insanın yaşadıklarıyla bağlı. Həmişə bizim misiyamızdır ki, qəhrəmanlarımızı efirə təqdim eləyək. Niyə? Çünki yaşanan insan, o halı yaşayan insan en güzel örnektir. Onun dilinden işitmək daha güzeldir. Biz danışanda size reklam olarak görünür, ama insanın dilinden işitmeyiniz daha güzeldir. Ve RDM'e müraciət edilen tamaşaçılarımız için deyim ki, eyni zamanda ekranda nömrələrini de görürsünüz, ünvanını sosial şəbəkələrdən izleyebilirsiniz. Çok güzel bir mərkəzdir.
Mən onun gözəlliyini inanın ki, o görünüşünə deyil, estetik tərəflərinə deyil də burada olan mütəxəssislərinə birbaşa bağlayıram. Son dövrlər görürsünüz ki, studiyamızda RDM-dən çox gözəl mütəxəssislər qonaq olurlar. Bugün İlqar doktor həmin kollektivdən bir nəfərdir, cəmi bir nümunədir ki, sizə təqdim edirik. Və çox gözəl də nəticələr var həmin cərrahlarımızın, həmin mütəxəssislərimizin, onların uğurlarını təqdim edirik və eyni zamanda da təbii ki, bol-bol dosyalarla, bugün İlqar doktora da dedim ki, maşallah var dosyanızın, yəni həqiqətən o biliklərlə xalqımıza bugün xidmət edir həmin insanlar. İnanın ki, bugün Azərbaycanda sadəcə axtarın, tapın o mütəxəssislərimizi ki, bu yolda da biz sizə ən gözəl vasitəçilərdən biririk ki, səhv yollara düşməyəsiniz, səhv yönə getməyəsiniz, xarici ölkələrə üst tutmayasınız. Bugün Azərbaycanda sizin dərdinizə əlac olacaq kifayət sayda gözəl mütəxəssislərimiz var. Doktor, təşəkkür edirik sizə. Ən azından bu bilikləri öyrənib xalqımıza xidmət elədiyiniz üçün sizə təşəkkür edirik. Gənc kadrsız, amma necə gözəl bir nəticə ilə bugün çıxış edirsiniz xalqımızın önündə və onları xilas edirsiniz. Əlil olmaqdan ki, məsələn, möhtac olmaqdan, həqiqətən zülümlə yaşamaqdan siz onları xilas edirsiniz. Çox sağ olun, təşəkkür edirik sizə gəldiyiniz üçün, nəticələriniz üçün təşəkkürlər. Hələ doktorumuz İrəli Efirlərimizdə də əminlik studiyamızın qonağı olacaq. Bugün o qədər suallar vardı ki ağlımda, çünki bağırsaqda o qədər xəstəliklər var ki, hər birini ağlıma gəldikcə deyirəm, yox, mən bu sualı ünvanlasam artıq böyük bir mövzu açılacaq, biz daha geniş bir müzakirəyə girəcəyik. Növbəti filmlərimizdə yenə gözləyirik inşallah doktor sizi, istəyirik sizin məsləhətlərinizdən yararlanaq və xalqımız da doğru qərar versin öz səhhəti ilə bağlı, bu çox vacibdir. Təşəkkür edirik, buradan RDM-in rəhbərliyinə də təşəkkür edirik ki, belə gözəl mütəxəssisləri öz dam altında toplayır və gözəl bir kollektiv yaradır ki, xalqımıza xidmət eləsinə. Biz ayrılan vaxt yavaş-yavaş yekunlaşır. Bugün bağırsaq problemlərindən danışdıq və daha çox da düz bağırsağın törəmələrindən burada tətbiq olunan Azərbaycanda ilk dəfə elə İlqar doktorun iştirakı ilə aparılan gözəl bir komandanın sayəsində insanları əlillikdən, şikəst qalmaqdan xilas edən bir müalicə üsulundan sizə danışdıq. Əgər yararlı ola bildiksə nə xoş bizə. Bizə ayrılan zaman yekunlaşır, ayrı-birin nefrində qalırsınız. Sabah da fərqli bir mövzu ilə qarşınızda olacağıq. Yəni yaşama gözəldir izləyin. Biz hər zaman çalışırıq ki, o gözəl kadrları toplayaraq onlar barəsində sizə məlumat verək. Özünüzə yaxşı baxın. Sağ olun. Teşekkürler doktor, size de çok sağ olun.